Azərbaycan dövləti xalqı birlik nümayiş etdirərək Ermənistan işğalı altında olan torpaqlarını azad etdi. Ordunun Ali Baş Komandanın ətrafında milli birlik dəmir yumruğa çevrildi. Sadə Azərbaycan vətəndaşından tutmuş siyasi partiyalara qədər olan bu birliyin möhkəmliyi bu dəfə azad edilmiş ərazilərə səfər zamanı özünü göstərir. Bir-birinə söykənməlidir hamı və inanıram ki, o gücü özümüzdə tapacağıq. Qalibiyyətin təbəl daşı olurdu, həkk daşı olurdu, birlik. Müstəqillik illərimizdə o milli birliyə əldə edə bilsəydik, bəlkə də heç başımıza bu bəlalar gəlməzdi. İqtidar, müxalifət, bitərəf, ümumiyyətlə siyasi parti sədrləri birlikdə Ağdam'a səfər ediblər. Ağdam'da parti sədrləri Ermənistan ordusu tərəfindən dağıdılmış fikirlərlə tanış oldu. Amma buradan dirçələcəyik inşallah. Mən inanıram ki, əl-ələ verib hamımız müharibə dönəmində necə əl-ələ vermişdiksə hamımız bundan sonra əl-ələ verib dikəcəyik. Azərbaycanın yeni mərhələsidir, quruculuq mərhələsidir. Uçsuz, bucaqsız və bu qədər bərəkətli torpaqları biz bu şəkildə qoya bilmərik. Bunun üçün hökmən illikcə birləşmək, hökmən əl-ələ vermək lazımdır, hökmən bir-birinə söykənməlidir hamı. Və inanıram ki, o gücü özümüzdə tapacağıq. Bütün hər kəs hirsini, hikkəsini bir kənara qoyub da bu vətən bizimdir deyib, əl-ələ verib bunları ayağa qaldıra biləcəyik. O bilinir ki, bu insanlar burada yaşamaq istəməyiblər. Onlara bu bina, buradakı binaların qapı pəncərəsi, damı və s. lazım olur. Və bir də ki, bu buffer zonası yaradıblar, güyə ki, özlərini müdafiə etmək üçün. Lakin rəşadətli Azərbaycan ordusu, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə bu onların bütün müdafiə xətlərini yardı və Azərbaycan böyük, deyərdim, böyük bir qələbə qazandı. Mənim üçün xoş bir haldır ona görə ki, 30 illik həsrətə son qoyulub. Bir də bugün burada bütün siyasi partiyaların nümayəndələri var. Siyasi partiyaların nümayəndələrinin burada olması vacib bir məsələdir. Çünki Azərbaycanın bu 30 illik tarixində belə deyək də, belə bir bu həmrəylik, belə bir birlik də olmamışdı. Və mənim üçün xoşdur ki, çünki bu partiyaların hamısı milli birliyə çağırış eləmişlər, bunların da qəlb ağrıyırdı bu ölkə üçün, bu işğal altında olan torpaqlar üçün və bugün iqtidar nümayəndələri ilə müxalifət nümayəndələri birlikdə işğal olunmuş, işğaldan azad edilmiş ərazilərə gəlir, birlikdə bu əraziləri görür, birlikdə dünya ictimaiyyətinə mesaj göndərir, Azərbaycan xalqına mesaj göndərir. Mənə belə gəlir ki, bax bu milli birliyimiz bizim lap əvvəlin günlərdən olsaydı, bəlkə də Azərbaycan xalqı o ilk müstəqillik illərimizdə o milli birliyə əldə edə bilsəydik, bəlkə də heç başımıza bu bəlalar gəlməzdi. Ermənistan işğalı zamanı dağıdılmış tarixi mədəniyyət abidələri, ictimai yaşa obyektləri, siyasi parti sədrləri, politologlar da Azərbaycan ordusunun necə bir düşməni məhv etdiyinin real təsvirini göstərir. Yəni Stalinqradı biz görmüşdük də Sovet dövründə kinolarda filan çox yerdə. Özüm olmuşdum, saxlamışdılar bir epizodun o dövrdə Stalinqradın keçmiş Volqada. Mən Ağdamı bu vəziyyətdə gördüm, təsəvvürdə gətiriləsi bir şey deyil Şahin müəllim. Bu mən ağlıma sığışdıra bilmirəm ki, iki ayaqlı canlılar bu, canlı deyək, iki ayaqlı canlılar insan adını götürək, bu cür vəziyyət yaradar. Deməli, bir dənə tikili belə qalmıyor, üstündə damı olan tikili. Dünyada böyük müharibələr olubdur, böyük-böyük müharibələr olubdur. Ancaq bu qədər fəlakət, bu qədər viranəlik heç birində olmuyor. Tarixdə maraqlansanız görərsiniz, belə hadisə heç bir millətlər xalqlar tərəfindən, Fatih xalqlar tərəfindən də hətta törədilməyib. Qalibiyyətin təbəl daşı olubdur, həkk daşı olubdur, birlik. Bu elə bir Allahın lütfüdür, elə bir vəziyyətdə alındı ki, xalq, hakimiyyət birliyi, vəhdədi eyni vaxtda yarandı və bu birliyin də üstündə Ali Başkomandanın qüdrətli xidməti, ordumuzun, demək olar, döyüş qabiliyyəti dünya tarixində, hərb tarixində götürülmüş bir müharibə ilə, bir hücumla 44 günün içində bütün bu torpaqları azad elədik. Saat əqrəbi yenidən işləməyə başlayacaq. Zaman özünə gələcək. Zaman ona görə də olur ki, burada heç kim yoxdur, cəmiyyət yoxdur, insan yoxdur. Cəmiyyətin deyək ki, müxtəlif təbəqələri yoxdur, heç nə yoxdur.
ne zavod işləyir, ne deyək küçələrdən maşın keçir. Yəni, hər şey dağıdılmış, hər şey yandırılıb, dağıdılıb. Odur ki, ona görə birinci dedim ki, zaman donub. Burada zaman donub. Və o zamanın donuğu içərisində də nəşlərin, Ağdamda o nəşlərin çıxarılmasını gördük. Hələ indi anlaya bilmirəm ki, o nəşləri niyə çıxarılır? O qəbirlərdən nəşləri niyə çıxardıb, aparırlar? Və təəssüflər olsun ki, bu belədir. Təəssüflər olsun ki, belə qonşumuz var. Amma bunu həmişə biz nəzərə almalıyız ki, belə qonşumuz var, həmişə bu bizə dərs olmalıdır, ibrət olmalıdır. Bizim bu səfərin çox böyük əhəmiyyəti var. Çox böyük əhəmiyyəti var. Çünki buna yalnız bizim əhalimiz deyil, eyni zamanda ermənilər də, eyni zamanda dünya da baxır. Biz ortaya milli iradə qoyuruq və nəticə etibarilə də biz həm də sevinməliyik ki, 30 il işğaldan sonra biz öz torpaqlarımızı azad etmişik və bu azad etməyin bündətimiz həm də keyfini çıxartmalıdır, həm də eyni zamanda əziyyətini çıxartmalıdır. Ermənistan ordusu 1993-cü ildə Ağdam rayonu işğal edəndən sonra dini abidələrimizi məscidlərdə dağıdıb, onları təhqir edici vəziyyətə salıb. Milli birlik bütün bunların qisasının alınmasında böyük rol oynayıb. Cəmiyyətdə əlbəttə ki, ölkə başçısının bizim qarşımızda qoyduğu o ciddi tələblər və tapşırıqlar ki, var idi. Milli birliyin, milli həmrəliyin güclənməsi, qüvvətlənməsi, yaradılması istiqamətində atılacaq addımların coğrafiyasının, onun xəritəsinin, yol xəritəsinin ki, ölkə başçısı bizə bir tapşırıq olaraq yeni yaranmış şöbənin qarşısında deməli bunu qoymuşdu. Bax, ötən ilin fevral ayının 14-dən mart ayının 17-sinə qədər, bugünkü günə qədər, məhz bugünkü günə qədər sonuncu görüş olmuşdu və bu 42 siyasi partiyanı əhatə etmişdi o dövrdə. Əslində, diyaloq vətən müharibəsindən çox-çox öncə fevral ayından başlamışdı. Bunu yenə də ölkə başçısı dəfələrlə qeyd edibdi çıxışlarında. Sizlərin hər birisi ilə keçirilən görüşlər bilirsiniz ki, ölkə başçısının diqqətinə çatdırılır. Sizlər bu gün gördünüz hansı şücaətlə, hansı qəhrəmanlıqla Azərbaycan ordusu və Azərbaycan ordusunun başında duran onun sərkərdəsi Müzəffər Ali Başkomandanımız bu torpaqları 44 gün ərzində azad etmək üçün nələrdən keçiblər, nələr ediblər, hansı qəhrəmanlıqlara imza atıblar. Ölkə başçısının bu yaxınlarda, deməli, fevral ayının 26-sında jurnalistlər ordusu ilə üzbəüz 50-yə yaxın jurnalistin qarşısında 4 dildə 4 saata yaxın deməli, apardığı o, mən deyərdim ki, böyük bir dərs, master klas Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq üçün bir elə cəbhədə atılan mərmilər qədər qüvvətli idi, güclü idi və yaxud müharibə dövründə hər gün xarici ölkə təmsilçiləri ilə kütləvi informasiya vasitələrinin daşıyıcıları ilə keçirilən görüşlər çox dəyərli, çox qiymətli idi. Ölkə başçısının bir deməli tapşırığını da yerinə yetirmək istəyirəm və bundan şərəf duyuram. Cənab Prezident tapşırdı ki, mən sizin hər birinizi qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edim. Bütövlükdə hər birinizin ardıcıllarına, partiyadaşlarına, ailə üzvlərinizə sağlıqlı, birinci növbədə sağlıqlı ömür arzu eləyək və Azərbaycanın xoş gələcəyi naminə aparacağınız mübarizədə, görəcəyiniz işlərdə uğurlu fəaliyyət və işıqlı sabahlar arzu eləyim. Səfər zamanı nümayəndə heyətini Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə əlaqələr şöbəsinin müdiri Ədalət Vəliyev müşayiət edib.